Babanın bugün elə bir ki, Tural'ın balası Mələk bugün bir imtihan verdi. Hə. 4-5 gün bundan qabaq birini verib. Təsəvvür elə ki, birinci sinifə qəbul üçün 75 yerə 9000 adam verib. Təsəvvür edin. Bax, təsəvvürünüzdə bunu canlandırın. O günü Tural da deyir ki, deyirim, neyinirsən bala? Cavabı gözləyirlər ki, SMS gəlir. Deyir, dırnaqlarımızı yeyirik həyəcandan. Və gəldi ki, Məmmədli Mələk Tural qızı keçdi. Keçdi. Ay, nə gözəl. İndi ikinci imtihanı bugün verdi. Mən sizi inandırım ki, gələcəkdə, ola bilsin ki, bəlkə çoxunu görməyəm, çünki ömrə etibar yoxdur. İnstituta qəbul olanda mən bu qədər sevinməyəcəm. Ki, indiki o günü necə ağladım, sevindiyimlə ki, indi o ağlamağı bugün də arzuladım ki, 17-sində xəbəri bilinəcək ki, mənim Mələk balam ora qəbul olunsun. Təsəvvür edin ki, birinci sinifə qəbuldan ötürü nə qədər həyəcan keçirdik. Amma böyük bir məktəbdir, nə bilim.